Bugün Dövlət Turizm Agentliyinin təşəbbüsü və təşkilatçılığı ilə Anım Günü münasibətilə Qusar rayonu Şaxlaq yolunda yerləşən Aladaş kəndində ağac əkmə aksiyası keçirilib. Şəhid ailələrinin də iştirak etdiyi aksiya çərçivəsində Eldar Şamı, Həmişə Yaşıl, Sərv, Arizona Sərvi, Tuya, Ardıç, Birgöz ağacları olmaqla ümumilikdə 3000 ağac ekilib. Tədbirdə iştirak edən Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev bildirib ki, ölkəmizin ərazi bütövlüyünün bərpasında iştirak edərək şəhid olan qəhrəman hərbçilərimizin xatirəsi xalqımız üçün daim əzizdir. Ağac ekilən ərazilərdə təmizlik işləri aparılıb, qulluq göstərilib və suvarılması həyata keçirilib. Şaxta yolunun üzərində yerləşən Aladaş kəndi turizm baxımından əhəmiyyətli olduğu üçün Dövlət Turizm Agentliyi tərəfindən abadlaşdırma işlərinə xüsusi önəm verilir. İlkin olaraq kənddə 50 ev təmir edilib. Ağac ekmə aksiyasında Dövlət Turizm Agentliyi ilə yanaşı Şaxtaq Turizm Mərkəzinin və Qusar rayonu icra hakimiyyətinin əməkdaşları da iştirak ediblər.